Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakıda və Abşeron yarımadasında fevralın 25-də hava şəraitinin dəyişkən buludu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən Oxu 24 kama verilən məlumata görə bəzi yerlərdə duman, gündüz çiskin olacaq. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 5-7 dərəcə isti, gündüz 10-15 dərəcə isti, Bakıda gecə 5-7 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə isti, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə, şaxta gündüz 5-10 dərəcə isti olacaq.